Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərim. Hal-hazırda bir Masazır qəsəbəsində, Masazır qəsəbəsində füzuli küçəsində Heydər Əliyev plakatının yaxınlığında, yəni əsas prospektinə olan arası ümumi səfə ilə 600-700 metr məsafədə sənəti çıxarış olan, özüncə inşa olunmuş və ya təmir yarımçıq qalan Heydər ev hey, təqdim edəcəm sizlərə. 12 sotdadır. Qaz çəki və kanalizasiya var qoşulubdur. Bax belə evin üz görünüşüdür. Tam keyfiyyətlə, tam qoşa daşlandı. Həyətin bu hissəsində alar var. Məs ağac gül üçün yer nəzərdə tutulub, bax bu hissəsidir, bu hissəsidir və evin dörd bir tərəfinə də hərəkət et etmək mümkündür. Bax belə evin yanıdır, tam qoşa daşdır. Ortada da beton kəmər qoyulub. Evin sanitexnik, elektrik işləri görülüb. Sadəcə divar svanıb, için bir qədər sonra göstərəcəm. Evin digər tərəfdən də yana keçmək üçün şərait var. Evin bir daha bu hissədən üz görünüşünü göstərəm sizə. Qiymət video görüntünün məlumat yerindədir. Və belə bir həyətin ümumi görünüşüdür. Lazım olsa yanda satıqda torpaq var, 200, 100 sot kəsib buna qoşmaq olar. Yəni torpaq qazan eləməsi. İş girişdə də dəhlizdədir, döşəmə. Gördüyünüz kimi isti yaşqalanıb, betonlanıb, divar sıvanıb, cərəyan xətti çəkilib. 6 sm üstü poldu. Otaqların da 6 sm üstü poldu, dəhlizdəki 6 sm poldu. Burada bizdə mətbəx hissəsidir. Böyük bir mətbəximiz var burdur. Böyük bir pəncərə ilədir. Çox keyfiyyətlə iş görülüb. Hətta atmaları belə görsəniz ki, odam bu insan özü üçün tikibdir. Və burada da qonaq otağımızda belə bir qonaq otağımız var. Lazım olsa müştərinin zövqünə uyğun hər bir dəyişiklik eləyə bilər. Yəni ev artıra da bilər və ya da ki, qonaq yerini yataq yerinə dəyişə də bilər. Burada evin birinci mərtəbəsində hamam otağıdır. Bax belə. Hamam otağı da böy həcimlidir. Burada dəhlizin digər hissəsidir. Bax burada da bizdə kombi kollektor sistemidir. Kombi də bura quraşdırılacaq. Və ikinci mərtəbə onun xüsusiyyətlərini sizlərə göstərəcəm. Evimiz 4 otaqlıdır, qiymət götürününü məlumat verəcəm. Yuxarı mərtəbədəyi, yuxarı mərtəbədə əvvəldə dediyim kimi 3 dənə yataq otağımız var. Ev bir daha vurğulayım ki, özü üçün inşa olunub, belə bir yataq otağıdır. Evə bir az miqdar pul lazımdır ki, tamamlamağa. Dərhal köçüb yaşamaq olar. Sənədləri bir daha təkrarlayım ki, qaydasındadır, ev özü üçün inşa olunub, 2 sotdadır. Masazır qəsəbəsində Gizuli küçəsində yerləşir. Əsas prospekt yoluna arasının ümumi hesabına 600-700 metrdir və yaxınlığında mərcud da var. Birbaşa avtobus avtomotosundan gələn 569 var. Ətraf tam yaşayışdır. Burada bu da bu həyət evinə yuxarıda olan digər yataq otağıdır. Tam qoşa daşdır. Kombi xətləri burada da çəkilib. Çox keyfiyyətli şkürlü, hətta naqilləri belə keyfiyyətli naqillər atılıb. Burada eyvana çıxışı var. Bax belə. Ətrafı da göstərəm ki, tam yaşayışdır ətrafı lətom homes yaşayışdır. Əhətdir, bu belə gözəl həyət var. Lazım olsa bürdü torpaq da var. Bu torpaq 2 sot qan eləməsə, müştəriyə bürdümə yan tərəfdə zətfdə bir 2 sotda torpaq var, ondan vermək olar. Və bu da bu mənzilimizin, bu həyət evinin sonuncu belə bir yataq otağıdır. Evimiz 4 otaqdır. 2 sot dən iş olunub. Qiymət video görüntüsündə məlumat yerində var, nəzər salıb baxa bilərsiniz. Son izlədiyiniz üçün təşəkkür edirəm. YouTube Instagram kanalımıza da abunə olmağı おのつみ。